qazilərdən biri deyir ki, mən gedim torpaq alım, nə bilim, vətəni, deyək ki, ərazi bütövlüyünü təmin edeyim və gəlim sən məndən yaxşı yaşasan. Niyə? Mənim haqqım hardadır və bunların heç şeyən deyək ki, gör ki, kişilər 5 dənə oğul şəhid verən ananın qüssədə dilənməyini Allah heç kimə bağışlamaz. Biz ona dözsək də Allah belə şeylərə dözməz. Allah belə şeyləri qəbul eləməz, yadınızda saxlayın. Təsəvvür edin. Deməli, mən hesab eləmişəm dostlar. Deyirlər ki, İlham Əliyev, baxın, bizim müharibə veteranlarımız. Yəni bu, orada, inanın, orada elə adamlar var ki, çoxunun bədənində qəlpə qazidir, amma status verməyiblər, ala bilməyib. Yəni 50 ala bilməyib, veteran kimi, o veteran kimi 80 manat alır. O atanı gördünüz mü? Deyir ki, buna qoyulan diaqnozla nə işləyə bilir, nə işə götürürlər, nə deyək ki, əlillik verirlər, nə, heç nə. Yəni bu adam asılı qalıb havadan. Oğlu. Atasının nə qədər şimdi imkanı var, bunu müalicə edir. Sabah bu kişiləndən sonra bunu eləyəcək. Sağlamlığı yoxdur, işləyə bilmir. İşləyə bilməyi cəhənnəm. Heç işə götürmürlər ki, bu getsin, çalışsın, öz uşaqlarına pul qazansın, pul deyək ki, şey eləsin. Biri var, məsələn, deyək ki, belə qanlı qardaşımızı biz göstərdik, məsələn, o deyək ki, 3 uşaq atası. Qızı da baxırsan, gözəl 14-15 yaşında uşaq dərsə getmir. Belə qalıb, yazıq, evdə anasının yanında bilmir neynəsin. Hamısı da kameradan utanırlar, bilmirlər neynəsinlər. Halbuki, qazinin dediyi kimi, o müharibəyə getməsəydi, canı sağ olsaydı, kim idi İlham Əliyev gedəydi onun qapısında? Bugün Azərbaycanda 90% deyək ki, daşdan pul çıxardır, İlham Əliyev onları yaşamağa qoymur. Ona görə ki, onlar daşdan pul çıxardır. O tonlarla soğanın üstündə duran oğlanı gördünüz mü? Göstərdiyi o günü göyərmişdi tonlarla, 100 tonlarla soğan skladda göyərir, hamısını deyə gəlin pulsuz aparır. Yəni belə şərəfsiz, belə ləyaqətsiz, yəni inanın mənə, hətta, mən yenə deyirəm, hətta bu, deyək ki, dövlətin, bu hökumətin, bu xalqın başında ayrı adam, ayrı millətin nümayəndəsi olmuş olsa da, hərgah bunlar ayrı millətin nümayəndəsidir. Onlar öz şərəflərini bu qədər alçatmazlar. Ona görə ki, onlara qulluq edir o xalq. Baxın, bizim babalarımız, deyək ki, İranda ağ qoyunlular, qara qoyunlular, nə bilim, deyək ki, Səfəvilər, Qacarilər, hansı ki o dövlətləri quranda, onlar heç fərqinə varmayıblar. Baxın, dilin fars dili və yaxud da tez dil olması və yaxud da deyək ki, fərqinə varmayıblar və o dövlətin namusunu, qeyrətini çəkiblər. Deməyiblər ki, burada dil farsdır və yaxud da Azərbaycan və yaxud da nədir. Sən indi gəlib günün günorta çağı cəmaatı bir parça çörəyə özdə şərəfsizcəsinə yalandan deyirsən ki, mən xəbərim yoxdur. Siqnal verin. Bugün siqnal verirlər, sabah bir də baxdın, gördün ki, gəldilər, boyunladılar, apardılar. Apardılar 10 il, 12 il, 20 il həbs elədilər. 180, deyək ki, 179 min yazmışdım buraya. 179.840 nəfər müharibə veteranı 80 manatdan haradasa hesapladım. 14 milyon nə qədər pul eləyir hər ay. Baxın. Bu ölkədə, qardaşlar, təsəvvür edin. Bu ölkədə özdə deyirlər ki, hər ay, hər gün Azərbaycana neftdən gəlir, təbii sərvətlərdən 50 milyon dollar gəlir. Bu 50 milyon dolların bircə günlük gəlirini bu veteranlara vermir bu şərəfsiz. Və deyir ki, ayaqlarımızı yorğanımıza görə uzadım. Bəs sən nə vaxt ayağını yorğanına görə uzadacaqsan? Deməli, sənin özün, balaların, deyək ki, düdük gədələr emin kimi
Deyək ki, Emin Ağalov kimi düdüyü gətirəcəksən Azərbaycanda faşiyaxanalar, qumarxanalar düzəldəcək. Sən də burada nə vaxta qədər? Ayağımı yorğanıma görə uzat deyəcəksən. Özdə onunla da qürrələnəcəksən ki, Azərbaycan xalqının, Azərbaycan millətinin qarşısında deyir ki, bir dənə də ermənilərdə nə qədər fərari oldu, amma bizdə bir dənə də fərari olmadı. Yəni, bunun İlham Əliyevin bu deyilişini və bu münasibəti görəndə mən belə anlayıram ki, İlham Əliyev örtülü qapı arxasında deyir ki, kişi, siz mənim dediyimə baxmayın, divan eləyin bunlara. Bu millət şeyi yoxdur. Bu milləti fəth eləmək üçün ancaq gərək gözünü açmağa qoymayasan. Bunun başqa variantı yoxdur.